Değerli izleyiciler, bugün Daşkəsən rayonundan müsahibimin fikirlərini sizlərlə bölüşmək üçün onunla görüşdük. Müsahibim ilk öncədə bizimlə müsahib olan Nuriyə xanımdır. Və bugün hansı problemlə üzləşdiyi barədə yəqin ki, özü ətraflı məlumat verəcək. Və ilk öncə mən Nuriyə xanımdan bir şeyi soruşum ki, Nuriyə xanım, bu audio video yazının bizim televiziyada yayımlanmasına hər hansı bir etirazınız yoxdur ki? Xeyr. Xahiş edirəm, başqa saytlarda da paylaşmağa kömək eləyəsiniz. Oldu xanım. Yəni etirazınız yoxdursa xeyr, biz... Xeyr, xeyr, xeyr. Mən özüm rəsmi sizə müraciət eləmişəm, sizi dəvət eləmişəm. Sizin bu saytınızə böyük hürmətim var. Düzgünlüyü qəbul edirsiniz. Ona görə də sizi təkrar-təkrar mən dəvət edirəm ki, sizə müsahibə verim ki, mənim verdiyim müsahibə yayımlansın. Təşəkkür edirəm. Onu da xahiş edirik. Ətraf özünüzü təqdim edin və... Mən Məmmədova Nuriyə Cəlil qızı, Daşkəsən rayonu sakini, İsmət Qayıbov küçəsi, ev 21-də yaşayıram. Problemlərlə bağlı, yəni hansı problemlə yenidən üzləşmişsiniz xanım? Problemlərlə bağlı belə deyək ki, qısa deyək, çünki verdiyim şikayətlər çox uzundur, vaxtınızı da çox almaq istəmirəm. Daşkəsən rayonunda məmur öz başınalığı baş alıb gedir. Qanunsuzluq, şər, böhtan, məmurluqlarından istifadə edirlər. Bu dövlətin bir lideri var, bir prezidenti. Bir dənə də vice-prezidenti var, Mehriban xanım. Yəqin ki, Azərbaycan dövləti dediyimizdə, müstəqil dövlət dediyimizdə bunların qoyduqları qanunlar, hamzadiyyətimiz var. Bu qanunları hamımız dəstəkləməliyik. İstər məmurlar, istər adi vətəndaşlar. Belə deyə bilərəm ki, mən uzun müddətdir torpaq fermer təsərrüfatından məşğul olmuşam. Demək olar ki, 1996-cı ildən həm təsərrüfatla məşğuluq, ondan qabaq da atam, qardaşım məşğul olub 92-ci ildən. Həmin illərdən bura torpaqlarla bağlı yaranmış mübahisələr gətirib təhsilə də çıxardım. Məmurlar aldıqları rüşvətlərə görə, torpaqları satdıqlarına görə, haqqımı tələb elədiyimə görə təhsillə də bağlı gətirib problemlər yaradıqlar. Qısa deyə bilərəm ki, dəfələrlə siz həmin ərazidə olubsunuz, sizi ora dəvət eləmişəm, həmin torpaqlarda çəkilişlər olub. Bələdiyyələrin torpaq şöbəsi müdürü vardı, Şahbaz Mehdiyev. Hal-hazırda. Hal-hazırda. Yəni, hamısı bir işdir. Azərbaycanda bəzi məmurlarımız ona çox dəstəkdir. Çünki 2013-cü ildə mən ona inanmıram ki, o adam həbsə nə tərə gedib. Minlərlə adam şikayət verirsə, niyə şikayətlər həllini tapmır? Bir adamın şikayətindən Şahbaz Mehdiyev korrupsiya tərəfindən saxlanılıb. Mən 2013-cü ildə 161 qaynar xəttə çıxdım may ayının 3-də, 1-də. Şahbaz Mehdiyevin 2010-cu ildə məndən 4000 aldığı rüşvəti bunu 2015-ci ildə sizin müsahibədə vermişəm. Var. Bəli, yadımda. Niyə korrupsiya həmin verdiyim şikayətin həllini tapmadı? İşə verdilər Orxan Nuriyevə. Hətta bu günəcə mən həmin məbləği həmin Şahbaz Mehdiyevdən ala bilmirəm. Məndə də neçə dənə saxta sənədləri var. Mən getdim 2010-cu ildə girdim Mehriban xanımın qəbuluna. Tahir Kərimov bizdə icra başçısı idi. Tahir Kərimova o zəng gəldi, oradan xahiş elədilər. Tahir Kərimov həmin torpaqları mənim özümə qaytardı. Məndə video çəkilişlər də var. 2013-cü ildə Şahbaz Mehdiyevdən 4000 manat pulumu tələb elədiyim üçün həmin torpaqları Samıq rayon sakini Bağırov Məsimə bələdiyyə sənədlərindən, saxta sənədlərindən satılıb. Həmin yerə mənim rejestr xidmətim var. Mən həmin yerin pulunu ödəyib o torpaqları almışam. Bir də onu deyə bilərəm ki, bu torpaqlarla yaranmış problemlərlə bağlı bizim Gəncədə bir vəkilimiz var, Xəqani Ələkbərov. Allaha and olsun, belə baxıram bu dövlətə, bu şəhidlərimizin, verdiyimiz şəhidlərimizin axdılan qanına. Biz şəhid veririk torpaq uğrundakı torpağımızı, millətimizi, canımızı veririk. Amma belə məmurlara baxanda, yuxarıda Daşkəsən bələdiyyəsi var, Ələkbərov, Ələkbər,
Abdullayev Ələkbər üzr istəyirəm. Zəylik bələdiyyəsi var, Akif Qurbanovdur, familiyası deyəsən. Bunlar tərəfindən həmin torpaqlar Mehriban xanımın tapşırığı 2-ci dərəcəlidir bunlar olan yerdə. Həmin Bağruh məsmə icariyə verilib. Həmin torpaqlar 2010-cu ildən Bağruh məsim kənar yerdən gətirdiyi sürülərlə təzik göstərir. Şahbaz Mehdiyev də ona saxta 2-ci dəfə bir oturacağa 2-ci dəfə sənət verir. Həm sizə, həm ona. Bəli, bəli. Məndə dövlətin sənəti var. Dövlət sənəti. Onda da icarə sənəti var. Bələdiyyə sənətləri. Bu adamın minlərlə adama qanunsuz sənətləri var. Restir xidmətindən keçirilən yerlərə 2-ci, 3-cü dəfə sənət verilib. Şahbaz Mehdiyevdə minlərlə adam şikayət verdi. Niyə bunu korrupsiya saxlamadı? İndi bir nəfər Xaşbulaq sakini şikayət verib, Şahbaz Mehdiyev saxlanılır. Mən xahiş edirəm, bizim prezidentimizdən İlham Əliyevdən çox xahiş edirəm, bu dövlətdə bəzi məmurların korrupsiyasında da, prokurorluğunda da haqsızlıqlara imkan yaradan məmurların haqqında ciddi tədbirlər görsün. Çünki şikayətlər verilir, heç bir şikayətlər həllini tapmır. Rüşvət, haqsızlıq baş alıb gedir. Bunlarla bağlı mən 2016-cı ildə getdim, girdim Beyləqanda bizim kənd təsərrüfatı naziri Heydər Əsədov zamanında da 2016-cı ildə. Mən çox sağ olsun, çox gözəl dəstək oldu, çox gözəl kömək oldu. Yəni, ərazidə baxış keçirildi, Şahbaz Mehdiyev işdən azad oldu. Amma torpaqlardan hələ ki istifadə eləyə bilmirəm bəzi məmurların üzündən. Bəzi məmurlar deyəndə, yəni kimlərin, rayon daxilində? Bəli, bəli, rayon daxilində gedən məmurlar. Mərkəzə də şikayət verirsən, deyir, məktublar bu deyək, görürsünüz nə qədər mən şikayətlər vermişəm. Mən xahiş edirəm, məndə faktlar həmin ərazidə çəkilişlər var. Faktlarım var da, bu deyək, görürsünüz disklərim var, çəkilişlərim var. Bunun biri polislə bağlı çəkilişdir, qalanı torpaqla bağlıdır. Bizdə çəkilişlər var, faktlar var. Mən üzr istəyirəm, mən təhsillə bağlı, torpaqla bağlı. Görün, Azərbaycanda nə qədər yerlərə müraciət eləmişəm, adiyyəti var, yox, telegramalar vurmuşam, rəsmi müraciətlər olmuşam, dəfələrlə qəbullarda olmuşam. Bir ayda bəlkə 12 yerdə Bakıda qəbulda olmuşam. Bu deyə baba verdiyimiz şikayətlərdə hamısı gələn məktublardır bunların. Bunların hamısına. Yox, bizim, mən bunu prezidentimizə də müraciətim ki, sən prokurorluğundur, məhkəm. Hələ mənə baş prokurorluqdan məktublar gəlir. Bu deyə vurduğumuz telegramların cavabıdır. Bir ailə. İlham Əliyevin verdiyi qanunlara, bizim liderimizin qoyduğu qanunları dəstəklədiyimiz üçün biz şərərə, böhtanlara məruz qalmışıq, haqsızlıqlarla üz-üzə qalmışıq. Bizə atılmayan şər qalmayıb. Baxsız İlham Əliyev, sizə də sualım. Sizin məmurlarınızı bunların hamısını yaradın. Baxın, hər dəfə baş prokurorluğa şikayət verəndə, baba, görsünüz, bunun 90%-i baş prokurorluğa gedir ki, şikayətlər korrupsiya ki, Ali Məhkəməsinə, baxırsınız bunların hamısına. Bəli, bəli. Bax, gördünüz da bunların hamısına. Bunu 2015-ci ildə də demişəm. Hər dəfə baş prokurorluqdan bir məktub gəlir ki, sizi baş prokurorluqda qeydiyyatı almışıq, hələ növbəm çatmıyıb. Bunu mən 2015-ci ildə dedim. 2015-ci ildə, ondan qabaq verdiyinizə də mübahisəm. 2001-ci ildə bizdə torpaq ərazisində mübahisəmiz oldu. Yerlə bağlı, həmin yerdə mənim 20 baş heyvanım getdi. Əhmədov sahib tərəfindən. Ondan 30 baş heyvanım getdi, zürsirəm, iri buynuzlu heyvan. Ondan 26 başı qaytarıldı. 4 baş heyvanı mən bu günəcən Əhmədov sahibdən ala bilmirəm. Özünü də gətirib icra hakimiyyətində şöbə müdürü qoyublar.
Bundan əlavə... Bu, əvvəl nə işləyirdi xanım? Əvvəlcə Daşkəsən rayon təhsil şöbəsində metodist işləyirdi. Sonra qazetdə işləyirdi. Onun yoldaşının adına, xanımının adına Türksevər kəndli firması var. Onların bizim torpaq sahəsindən həm sərhəddik, yəni yarı onundur, yarı bizimdir. Bununla bağlı Əhmədov sahib Şahbaz Mehdiyevin, Əleyhsan var idi bizdə, Həsənli, onun sifarişi əsasında bizə təzik göstərildi ərazi ilə bağlı. Sonra yer araşdırıldı ki, ərazi mənimdir, onundur. Mən hələ bu günəcən o dörd baş heyvanımı Əhmədov sahibdən ala bilmirəm. Müraciət eləmədiyim yer qalmıyor. Bəcə o heyvanlar bəlkə 200 baş olub, özü qalsaydı, qapımda təsərrüfatımı artırsaydım. Mən başa düşə bilmirəm ki, bu dövlətin liderinə, bizim rəhmətli liderimiz Heydər Əliyevin qoyduğu qanunlara, indi hal-hazırdakı prezidentimizə, onun xanımına, bizim Daşkəsən rayon məmurları, bəziləri, hamını eyni səviyyədə tutmaq olmaz. Bu qədər hörmətsizlik nədədir? Nə ilə bağlıdır? Biz bu dövlətin qoyduğu qanunları dəstəkləyirik. Da biz başqa nə tələb edirik? Bunlardan vəzifə istəmirik, pul istəmirik, nəsə bunların haqqında bir artıq söz demirik. Mən bunlarla bağlı olan qanunları tələb edirəm. Deməli, 2019-cu ilin, 2016-cı ildə mən Heydər Əsədovun qəbulunda olduğuma görə Şahbaz Mehdiyevin haqqında yaranmış problemlərə görə bəzi məmurların bu qanunsuz hərəkətlərini açıqladığıma görə üzümə yataqxanada bir savadsız qadın var idi, onu qoydular ki, gör mən ondan pul almışam, onu döymüşəm. Onu bizim Xəqani var, vəkillər kollegiyasına da müraciətim. Elə vəkillər niyə vəkillikdən xaric olur? Məndə fakt sənədlər var, sübutlar var. Güya ki, mən vəkil istəməmişəm. Yəni, mənim haqqımda lazımsız tədbirlər yaratdılar, yazdılar, pozdular. Tofiq Məmmədov bizdə hakim idi. Sonra məni işdən azad elədilər. Bir neçə hakimin, Daşkəsən, Şəmkir hakiminin, Gəncədə 3 hakimin qərarı Ali Məhkəmədə dəfələrlə ləğv olundu. 4-cü dəfə adını çəkmirəm, həmin xanıma böyük hörmətim var. Həmin xanımın köməyinlə Gəncə Apellyasiya Məhkəməsində işimə bəraət aldım. Ali Məhkəmədə yenə də həmin hakimə böyük hörmətim var. Öz dövlətimizə dəstək olduqlarına görə, vicdanlarını itirmədiklərinə görə, and içdikləri anda qulluq elədikləri üçün, diqqət ayırdıqları üçün onlara öz təşəkkülümü bildirirəm. Mən işimə bəraət almışam 2019-cu ildə. 2019-da mən bəraət aldım işə. 2019-da, hə. Nəysə, sonra mən işə qayıtdım. İşə qayıtdım, gəldim Daşkəsən rayon təhsil şöbəsinə. Hələ bu günəcən biz təhsildə otaqla təmin olunmamışıq. Bizim 8-9 işçimiz var. Bir mühasib mənəm, bir müdürümüz var, bir injinerimiz var, bir təsərrüfat xidmət şöbəsinin müdürü var, 6-7 xidmətdə təsərrüfat işçiləri var, fəhlələrimiz var. Hamısı metrə yarım otaqda oturur təhsil şöbəsində. Bu, koronavirusla bağlıdır, yəni dövlətimiz olan hörmətidir təhsili. Bundan sonra keçək biz 2019-cu ildə, bir dəqiqə cür istəyirəm, indi mən həmin təhsillə bağlı olan iddianı sizə deyim. Deməli, iddia yazılıbdır Nəsimə adına, tam bir nömrəli tam Nəsimə adına tam orta məktəbin direktoru Ələsgərov Sevil Hümbət qızı. 2019-cu ildə biz Daşkəsən rayonunda mən şikayət verdiyimə görə mənlə bağlı olan torpaqlarla əraziyə getdik. Məndən başqa məhkəmənin icra məmuru, polis şöbəsinin həmin əraziyə baxan şəxsi da nümayəndələri, əmlakdan bir nümayəndə, hüquq şöbəsindən də Həsənov Sənanı
dəvət elədilər. Getdik həmin əraziyə baxış keçirilən vaxtı. Baxdıq ki, bağı ruhməsi həmin ərazilərə sürülər yerləşdirilib. Həmin yerdə məndə Həsənov neydi adı yadımdan çıxdı. Sənanın, üzr istəyirəm, Həsənov Sənanın həmin yerdə çox böyük bir yaxşı aktyorluq oldu. Məndə çəkilişi var ki, bura bələdiyyə yeridir, bu düzlüyülü, sənlik döyülü. Nəsə orada bizim mübahisəmiz oldu. Gəldi, düşdü Daşkisəndə icra hakimiyyətinə gedərkən məni yolda Əhəd Abiyevlə hədələdi icra başçımızla. Sonra aradan bir 3-4 ay keçdi. İyun ayında biz getmişdik əraziyə. Bu barədə Əhəd Abiyev mənə heç nə demədi onun dediklərinlə bağlı. Yəni, heç bir problem yaranmadı. Elə söhbət orada da bağlandı. Yəni, Əhəd Abiyevin adından istifadə edildi. Bəli, Əhəd Abiyevdən istifadə edildi. Ümumiyyətcə, bu məmurlar var, bu Daşkisəndə. Hansı Əhəd Abiyevdən istifadə edirlər? Əhəd Abiyevdən istifadə edirlər, bəli. Əhəd Abiyev elə də qürursuz insan da deyir. Rayon üçün də çox gözəl dəstəyi var, çox gözəl icra başçısıdır. 10 ildə Daşkisəndə icra başçısı işləyir. Mən şəxsən ondan heç bir narazılığım yoxdur. Nə vaxt getmişəm, bütün işimə dəstək olub, bizim maliyyə dəstək olub. Yəni ki, mən buna öz minnətdarlığımı bildirən bir icra başçısı kimi. Amma bundan istifadə edən məmurlarımız var. Sentyabr ayının 2-si idi, 2019-cu ildə. Mən getmişdim icra başçısının yanına. Bizdə tikinti var idi onunla bağlı kömək üçün. Ki, mənə dəstək olsun, mənim imkanım yoxdur. Saat 10-11 arası idi, mən icra hakimiyyətində oldum. İcra hakimiyyətində olanda Əhəd Abiyev mən çox gözəl qarşıladı, mən fikirlərimə dəstək ayırdı. Bu vaxt mən Əhəd Abiyevin otağındaydım, Sənan Həsənov gəldi həmin otağa. Orada bizim mübahisəmiz yarandı. Ərazidə yalanın haqqında danışdıqları şərbühtanla bağlı. Sonra çıxdım, gəldim evimizə gələrkən, yolda bu mənim üstü məni izlədi, mənim dalımca gəldi. İki mərtəbəli İzlanyanın qabağında. Mən bu barədə sentyabr ayının 2-sində 2019-cu ildə müsahibələr vermişəm. Bəli, mən sizdən müsahibə vermişəm 3 nömrəli xəstəxananın qabağında. Bəli, yadımdadır. Bəli, bu mənim arxamca gəldi, məni izlədi. Mən kimi... Hətta bizə kadrlar da vermişəm. Bəli, bəli, mən kadrlar da var, həmin kadrlarım da var. İki mərtəbəli məhkəmənin binasının yaxınında, iki mərtəbəli İzdanyanın qarşısında bu mənim üstümə 21 BB 595 markalı sarı rəhli maşınla, öz maşınımla, avtomobilinlə mənim üzərimə düşdü. Artıq əski yurda təqqirlər oldu. Bizim mübahisəmiz yarandı. Hətta məndə o çəkiliş də var. Sonra maşını arxaya gedib, qaçarkən polis əməkdaşları gəldi. Kənar vətəndaşlar həmin əraziyə gəldi. Qaçarkən mənim maşının arxasından vurub qaçdı. Bu barədə mən xəstəxanaya getdim, Daşkisən rayon xəstəxanasına, rayon polis şöbəsinə və s. və s. çox yerlərə. Daşkisən rayon təhsil şöbəsinin müdürü Zahar Məmmədov, onun bibisi oğludur. Zəng elədi. Həmin Sənanın. Bəli, bəli, həmin Sənanın bibisi oğlu da yaxın qohumudur. Zəng elədi bəzi məmurlara ki, bəs vəziyyət belədir, kömək eləyin. Demək olar ki, Daşkisəndə polis şöbəsi işə əvvəlcə çox gözəl yanaşdı, amma sonra işi çox qərəzli yanaşdılar. Məndə həmin sənədlər var, indi izah eləyəcəm. Xəstəxanada, yəni heç bir müayinədən keçirtmək mümkün olmadı. Gəncəyə dedilər, ged, saat 12-də, 1-20 dəqiqə qalmış hadisədə saat 3-də gəldi müstəntik. Nadim, burada var məndə, Nadim adlı müstəntikimiz. Onun qərarını da izah eləyəcəm burada. Buradadır o qərarda. Nəysə, bununla bağlı mən o barədə, yəni ki, deyəcəm qısa da olsa, mən sizi sentyabr ayının 2-sində 3 nömrəli Gəncə şəhəri, 3 nömrəli xəstəxananın qarşısında heç bir həkimdən dəstək ala bilmədiyim üçün,
Qadınlardır, bəli. Bəli. Mən sizi köməyə çağırdım, müsahibə verdim Səhiyyə Nazirliyi ilə bağlı, rayon rəhbərləri ilə bağlı, adiyyəti qurumlara bağlı ki, yəni rayonda bu vəziyyət yaranıbdır. Biz heç ardan bir dəstək ala bilmirik. Rayonumuzda məktəblərdə dərslər yoxdur. Orta məktəblərin ağzı bağlı. Ən aşağı məktəb direktoru ayda 2000 manat evinə pul aparır. Hətta bu xanım İmaməddin Nəsim adına tam orta məktəbin direktoru Ələsgərova Sevil Hümmət qızı belə bir iddia yazıb. Mən çox xoş edirəm korrupsiyadan, prokurorumuzdan, adiyyəti qurumlarımızdan, cənab prezidentimizdən, Mehriban xanımla. Daşkisən ucqar rayondu deyə bu qədər savadsızlıq olmaz, bu qədər millət əzmək olmaz, bu qədər milləti təhqir eləmək olmaz, bu qədər insanların hüququnu sındırmaq olmaz. Bəzi məmurlar, mən nə cür onlara müraciət edeyim, nə deyim, siz özünüz bu iddianı qulaq asın, izah eləyəcəm. Görün, bu qadın ən aşağısı o məktəbdə 800-600-800 şagird təhsil alır. Bu qadın şəxsiyyətinə yaraşandı mı? Bunu bu qadın sübuta yetirə bilərmi? Mən bunu dəfələrlə rayon məhkəməsinə də dedim, prokurorluğuna da dedim, icra başçısına da dedim ki, bu qadından direktor müəllim olmaz. Bu adam müəllimi müəllimlə üz-üzə qoyur, nüfuzdan salır, saxta aktlar yazdırır, saxta işlərlə məşğuldur, məktəbdə korrupsiya faktları baş alıb gedir. Kəmərqaya məktəbindən gətirib 8-ci, 11-ci sinif uşaqlarına, 9-cu, 11-ci sinif uşaqlarına şəhadətnamə verilibdir, atistat verilibdir. O məktəb, o uşaqlar heç o məktəbi tanımır, heç hərif də tanımırlar. Sonra bu ibtidai siniflərə uşaq götürmür, məktəbdən uşaqları kənarlaşdırır sinifə, məktəbə gedən uşaqların adı portala düşmür. Məncə Kəmərqaya məktəbinin məktəb direktoru Zahid müəllim bərpa oldu. Yox, indi bərpa oldu. Qabağa Tərlan xanım var idi, o işləyirdi. Onun vaxtında, yəni məktəblərdə problem böyükdür. Bu dəqiqənə get məktəbə, məktəbdə uşaq yoxdur. 25-30 manat hamısı hazırlıqdadır. Ya bundan təhsil nazirimizin xəbəri yoxdur. Mən dəfələrlə təhsil nazirliyində qəbulda olmuşam. Mən dəfələrlə müraciət eləmişəm. Danışanda da hamısı Eşqin Bağırovla nəfəs alır təhsil nazirliyində. Deyirlər ki, biz imtihan vermişik Eşqin Bağırovun imtihanını. Gündə deyirlər ki, biz imtihan veririk, diaqnostik qiymətləndirmə belə getdi, nə bilim, filan testlər belə getdi. Mən başa düşə bilmirəm ki, bu qadın kimin imtihanını verib, məktəb direktoru olub. Yazar Məmmədov hansı nazirin əmrindən Daşkəsəndə təhsil şöbəsində müdür işləyir. Bunun yazdığı iddianı oxuyuram. Nə bilim, valla, bunu şəxsiyyətinə, özünə hörmət olan istər kişi, istər qadın bunu heç cür qəbul eləyə bilməz. Namuslu qadın nə yolun yolcusu olsa da belə şeyləri danışmaz. Yazır ki, mən sentyabr ayının 4-də sizin Turan LTV-də sizə müsahibə vermişəm ki, mən bu qadını fahişə deyə təhqir eləmişəm. Mən xahiş edirəm, həmin sujeti də tələb edirəm. Sonra yazır ki, buna fahişə deyə bunu canlı yayımda imenoy bu qadını təhqir eləmişəm. Yazır ki, təhsil şöbəsində mən bunu təhqir eləmişəm. Buna fahişə deyirəm. Doğrudan da bu qadın hansı yolun yolcusudur, bu iddia ərizəsində onu yazdırır. Bunu yazan vəkilin bir sağlamlığı yerindədirmi? Bu işə baxan hakim, bir heç olmasa bu işə baxanda bir vicdanın səsinə qulaq asdımı ki, bunu minlərlə adam baxa bilər. Bu iddia minlərlə qapı döyə bilər ki, bu təhsilə aiddimi? Yazır ki, mən getmişəm Nəsimi məktəbinə. Həmin məktəbdə bu qadını küçə söhüşlərinlə təhqir eləmişəm. Müəllimlər kollektiv arasında bunu şərəf və layiqətini tapdalamışam. Yazır ki, mən bunu küçədə təhqir eləmişəm. Qısa deyirəm, mən bunun hamısını oxumaq üçün kitablar çapılmaq lazımdır bu sənədlərlə bağlı.
Sonradan yazır ki, güya ki mən bunu təhqir eləyən vaxtı Azad Əliyevin qərarına baxın, bizim Daşkəsən rayonunun hakiminin. Bir dəqiqə, özür istəyirəm. Hə, Mehriban Bağırova təsərrüfat şöbəsində bu Tahir Kərimovun vaxtında tutduğu nöqsanlara görə işdən azad olmuşdu. Sonra qayıtdı yenə həmin yerə, hansısa yollardan yenə qayıtdı, təsərrüfat müdürü gəldi. Qardaşı Əhmədov sahibin yəqin ki, köməyi olubdu. Da indi bizdə rayonda belədir ki, kim oğurluq eləyir, kim dələduzluq eləyir, kim saxta yollara, korrupsiya, rüşvəti, bunlar hamısı yüksək vəzifələrdədir. Mən bunların hamısını indi sizə açıqlayacağım bir 5-3 dəqiqəyə. Hə, bu xanım da bunu bir qalan adam görmüyübdür, bunu gedib təhqir elədiyimi. Bir dənə bu Bağırova Mehriban görüb bu xanım. Qalan ayrı adamlar olmuyubdur. Orada heç olmasa bir 200 dənə müəllim var, bir 600-700 şagird var, bir 300 şagird gedir dərsə. Qalanı evlərdə təhsil alsa da 25-30 manatdan. Sevil xanımın özü də başındakı o bəzi kollektivindəki müəllimlər də 25-30 manatdan uşaqlar hazır. Heç orta məktəbdə dərslər keçirilmir. Bilmirəm bu məktəbləri kimlərdən ötürü tikdirirlər. Bu nəyə lazımdır ki? Bundan sonra bir yaşayış binası tikib çöldə qalanlara versələr ondan yaxşıdır. Olsa təhsilimiz artıq get-gedə Ceyhun Bayramov daha yaxşı bilər. Bunlar müdür təhsilə, biri məktəb direktoru, biri təhsilə müdür təyin olanda. İndi hal-hazırda bizdə Xarici İşlər Naziri gedib. Dəfələrlə mən Ceyhun Bayramov təhsil naziri işləyən vaxtı mən qəbul olmuşam. Amma mən baxıram ki, elə təhsil nazirinin özündə də hər şeydən məlumatları var. Hə, bu xanım yazır ki, İddianı oxuyuram, sonu 4 sentyabrda mən bunu 7 sayılı ərazini, maliyyə işçilərini, ümumiyyətcə təhsil işçilərini, təhsil şöbəsinin işçilərini, mən 30 ildə orada işləyirəm, ona bir dənə təhsil işçisi gəlsin desin ki, bu qadınla bunun heç bir salamı olub, yəni nəsə bir iş olub. Mən bəli, bu qadınla bağlı şikayət verirəm, haqqımı tələb edirəm. Sentyabr ayının 2-sində də interviu verəndə demişəm ki, məktəblərdə dərslər keçirilmir. İmaməddin Nəsim adına bir salı tam orta məktəbinin direktoru Sevil Ələskərova dələduzluqla, rüşvətlə, qanunsuzluqla məşğuldur. Məktəb yoxlanılsın, yenə də deyirəm bunu. Hə, üzr istəyirəm. Axırda yazır ki, Tənzat qoyubdur ki, 30 min pul versinlər bana, mən ona 30 min pul verim. Bu qadın şəkər xəstəliyi tapıb, sonra təzik tapıb, həm də fahişəlikdən çıxmaq üçün 30 min pul istəyir. Mən hal-hazırda ki, indiki təhsil nazirimizdən, evin müəllimdən, canab Nazir, biz çox xahiş edirəm. Ceyhun Bayramovdan sizin dəstəyinizlə bizim təhsilə yaranmış köməkdir. Rayon icra başçımızdan və başqa məmurlarımızdan, Azad Əliyevdən 30 min mən 200-300 manat pula işləyirəm. Xahiş edirəm bu 30 minə dəstək olun, bu qadın fahişəlikdən çıxsın. 600-700 şagird qabağına çıxır. Bu qadın nətər, bu şagird qabağına çıxmaq bunun hüququ varmı, bu yazdığı iddianı? Bu işləyə bilərmi müdür? Bu yazdıqlarının hamısını bu qadından tələb eləyəcəm. Azad Əliyevin yazdığı qərarı, mən bu barədə Gəncə Apellyasiya Məhkəməsinə şikayət verdim Azad Əliyevin yazdığı qərarla. Bağlı narazı qaldığım üçün hətta Azad Əliyev Sevil xanıma işləyir. Sevil xanımın həmin məktəbdə ibtidai sinif müəllimlər arasında dərs bölgüsü olmur. Dərs saatlarını düzgün bölmədiyinə görə biz Azad Əliyevə, mən bacım həmin məktəbdə müəllimə işləyir, Mahizər Məmmədova. Burada var sənədlərin hamısı. Biz həmin işlə bağlı həmin məktəbiyə müraciət elədik. Təəssüf ki, Azad Əliyev saxta qərar əsasında qanunsuz qərar yazdı ki, yəni Sevil xanım düzgün işləyir. Bu gün də onu dəstəkləyir yenə də. Bu deyə bizə bax, dərs bölgüləri var, dərs saatları var. Bunların hamısı buradadır.
Yəni biz bunların hamısını Azad müəllimə də vermişdik ki, tanış olsun. Təəssüf ki, Azad müəllim belə şeylərlə tanış olmur. Ya sifarişə işləyir, ya rüşvətə, ya da nə bilim Sevil xanım ona nəcir böyük dəstəkdir, bilmirəm. Onunla bağlı köməyi daha çoxdur Sevil xanıma. Mən etiraz da elədim ki, Azad Əliyev qanunsuz bu günəcən işlədiyi müddətdə bir dənə salamat qərarı yoxdur. Hamısı qanunsuz qərarlardır. Gəncə Apellyasiya Məhkəməsində Rəhman Muradovdur, Azər Bayramovdur. Xüsusi dəstəkləyir bu hakimin qərarsız qərarlarını. Yazırlar. Mən hətta etiraz da eləmişdim ki, Azad Əliyev şikayətə baxmasın, başqa yerin məhkəməsinə keçirilsin. Mən sizə bir dənə də bu təhsillə bağlı bir sənət göstərim. Bu sənətlərin hamısını göstərsəm, çox böyük gedər. Hə, üzr istəyirəm, qoy fikrimi tamamlayayım Sevil xanımla bağlı, sonra Zahir Məmmədovla bağlı sizə bir açıqlama verəcəm. Hə, burada yazır ki, Azad Əliyev, mən Turan LTV-də sentyabr ayının 4-də sizin də həmin xanımı təhqir elədiyimə görə, məktəbdə dərslərin keçirilmədiyini tələb elədiyimə görə, qanunsuz əməllərinə görə, mən bunları tələblər qoyduğuma görə, deyir ki, görə mən bunu sentyabr ayının 4-də demişəm. Bu xanımı bu yazdığı iddia ilə bağlı bir də təkrar izah eləmirəm. Elədiyimə görə mən bu xanımdan üzr istəməliyəm. Hətta Azad Əliyev heç mən familiyamı düz yazmayıb. Bir dənə də familiya yazıb ki, Abbasova Nuriyə Cəlil qızı 10 gün müddətinə həmin Sevil Ələsgərovdan üzr istəməlidir. Mən Azad Əliyev sizə böyük hörmətim var. Bir ağsaqqal kimi. Bir böyük kimi. Amma siz fikirləşməyin ki, mən hakiməm, məmuram. Sizi bura göndərməyiblər ki, gedin vətəndaşların hüquqlarını pozun. Ya sifariş xətrinə, ya rüşvət xətrinə, ya nəyinsə xətrinə onu siz bilərsiniz. Mən üzr istəyəndə şəxsiyyətli insanlardan üzr istəyərəm. İstər kişisi, istər qadın olsun. Mən belə şəxsiyyətsiz qadınlardan üzr istəməmişəm, istəmərəm də. Sizin qaldı bu yazdığınız qərarlar bizim ailə ilə bağlı. Dəvədən böyük fil var. Mən kimə verdiyimi, hara getdiyimi görərsən. Sən də görərsən ki, kim kimdir. Mən qadından üzr istəyərəm. Bu yazanda qərarlarınıza diqqət ayırın. Millət cəmaatın hüquqlarını tapdalamayın. Sizi daha yaşıqsənin Ucqar rayonudur deyə göndərməyiblər ki, cəmaatı əzin. Onları təqqir eləyin, onların hüquqlarını pozun. Sizin bu yazdığınız qərarlarla bağlı. Mən tələbim çox böyük olacaq, hara lazımdır ora. Bir də siz qərarda yazırsınız ki, sentyabr ayının 4-də Turan LTV-də mənim çəkilişim var, sizin əlinizdə də həmin çəkiliş var. Mən xahiş edirəm, həmin çəkilişi mənə də verin, ya Turan LTV-nin müxbirinə də verin. Da indi o saytdə mən həmişə Mətləb Həsənlini dəvət eləmişəm, sağ olsun. Bizə dəstək olubdur, gəlib müsahibə götürübdür. Orada da 3 nömrəli xəstəxananın qabağında da sentyabr ayının 2-sində mən intervyu vermişəm. Yəni ki, bu Zahir Məmmədovla bağlı, yəni bunların hamısını xahiş edirəm, qərar yazanda diqqətli olun. Siz bu yaşınızda bu yazdığınız qərarlara görə Allahdan qorxun. Bu haqsızlıqları yazanda heç olmasa evdə evladlarınızı fikirləşin ki, bu stol, bu vardı evlət adama qalmır, Allahdan gələn bəl adam bəndə qaça bilmir. Mənim gücüm çatır deyirəm, sözüm amma gücü çatmayanlar var. Heç olmasa siz bu haqsızlıqlarınızdan qorxun. Şahbaz Mehdiyevdən, Nazim Verdiyevdən, Əleysan Həsənlidən bu indiki dəstək olduğunuz məmurlar dələduz maşinlik ola bilməz. Görsünüz Allahdan nə bəla gəlib. Nə evləri var, nə işləri var, nə var devlətləri var. Bax, arxadakılara da borc olsun. Bunların elədikləri var. Bax, onların günü, onların evlatlarının günü, arxadakı məmurların evlatlarına borc olsun. Görsünlər ki, haqsızlıq nədir? Allahdan gələn bəlanı bəndə ala bilmir. Amma sizi kimi məmurlarım yazdığı haqsızlığı, biriniz haqsız yazırsınızsa, biri də vicdanını itirmir, haqqı yerində tələbini qoyur. Amma belə lazım gəlməz. Mən sizdən bunu gözləmirdim.
Mən sizə böyük hörmətim var idi, amma siz bunu düz eləməyibsiniz. Bir də qardaş canı bir söz deyim, hər şeyə qoyaq bir kənara. Ölməmişlərin ikisi də bir-birindən qalmazdı. Bu Mehriban xanım elə cavanlığında da məhəbbətdən gen olub. Öz bacısının ərinə sahib çıxdı nişanlısına. Elə uşaqlı, mamalı, papalı bir gəldi. Elə indisi də elə qoçaq işləyir. Sevildi onu kimi. Ölməmişlərin ikisi də bir-birindən qalmaz. Mən də elə bilirəm ki, siz sağa-sola baxmırsınız. Sizi nə təri çaşdırıblarsa, heç nə tarix yadınızda qalıb, nə problemləri düzgün çözə bilirsiniz, nə işləri qərarları düzgün yaza bilirsiniz. Ölməmişlərin ikisi də bir-birindən də gözəldir. Həm özləri mehribandı, sevimlidir, həm də gördükləri işlər. Sizə yaraşmayan qərarlar yazırsınız. Qaldı Zahar Məmmədovla bağlı. Bu qadın da ki... Zahar Məmmədov kimi? Zahar Məmmədov Daşkəsən rayon təhsil şöbəsinə müdür təyin olunub. Bu qadın da müvəqqət əmrindən təyin olunub. İmaməddin Nəsim adına. Bir sayılı tam orta məktəbə müvəqqət əmrindəndir. Təhsil naziri nəyə lazımdır, mən bilmirəm. Zahar Məmmədovun... Zahar Məmmədoğlu, sizə bir təhsil naziri ilə bağlı bir işini göstərim. Mən haradasa 2010-cu ildə, fevral ayının 25-i, hətta 10-cu ayda mən 2015-ci ildə, 2016-da Nazim Verdiyev ilə bağlı bir çox yerlərə müraciət elədim təhsil ilə bağlı. Təhsildə bir... Sabiq idarə rəisi deyək də, təhsil idarəsinin. Təhsil şöbəsinin müdürüdür. Da, Nazim Verdiyev bizə qabağa Nazim... Sabiqdə yaddımdadır, soruşdan çıxartılır. Bununla bağlı məktəblərdə yaranmış bu haqsızlıqlar, rüşvət, məktəblərdə dərslərin getmədiyi ilə bağlı, məktəblərə gedən təsərrüfatlar başqa yerlərə, evlərə getdiyi üçün, əvəzləşdirdiyi üçün bir çox yerlərə müraciət elədim. Bununla bağlı bizdə Mikail Cabarov təhsil naziri idi. Həqiqətən də o vaxtı təhsilə böyük çox hörmət var idi Mikail Cabarov. Çox gözlər işlər gedirdi, təhsilə böyük diqqət ayrıldı, verilən şikayətlər də həllini tapa bilirdi. Nəsə məktəbdə yoxlama başladı, məktəblərə yoxlama gəldi. Deməli, 25-i 10-cu ay, 2016-cı ildə Zahar Məmmədov Nərman Nərmanov məktəbində məktəb direktoru işləyirdi. Bircə dəqiqə üzr istəyirəm. Qoy bunun yerini tapın mən. Nərman Nərmanov məktəbində məktəb direktoru işləyirdi. Tutduğu vəzifədə, qoy görün, budur da İlham Musayev, İnullah Zahar Məmmədov, hə, bu deyə budur. Üç saylı, Nərman Nərmanov adına 3 saylı tam orta məktəbin məktəb direktoru Zahar Məmmədov tutduğu vəzifədə 186-cı maddənin 2-ci bəndindən işdən azad olub. Çox gülməli bir işdir. Oktyabr ayını 10-da. 2025-i 2016-cı ildə oktyabr ayı. Təhsilə müdür təyin olunur. 10 gün sonra Zahar Məmmədov müvəqqət əmrinə 7 saylı ərazində bundan xəbəri var. Biz gör nədər təhsildə işləyirik. Müvəqqət əmrlə işləyir Zahar Məmmədov. Deməli, 25-də işdən azad olub, 20-si 12-ci ayda, 10 gün sonra. 10 gün sonra. Daşkəsən rayonu 2016-cı ildə Daşkəsən rayonu təhsil şöbəsinə müdür təyin olunub. Başa düşməyəm, eyni nazirin sərəncamı və... Nazirin sərəncamı yoxdur, təəssüf ki, daxilə əmrinə, müvəqqət əmrinə, bu deyə əmr var da, qıb tanış olun.
tanış olun, verim əmrləri. Bu da işdən azad olduqlarıdır, bu deyə tanış olun. Bu, Mikhail Cabarovun vaxtında işdən azad olunan yoxlama əsasındadır. Aydın məsələ. O da 10 gündən sonra onun işə bərpasıdır. Sonra başlayır Zahar Məmmədov tutduqları işlərdən əlavə, nöqsanlardan əlavə, məktəbdə 30 adam idarə edə bilməyən adam təhsilə müdür təyin olunur. 17 nəfər bir nə qədər adamı diplom saxtadır deyə işdən azad eləyirdi ki, bilmirəm hansı sənədlər əsasında, hansı qanun əsasında, nazirin hansı qanun əsasında. O qədər saxta sənədlər var ki, o qədər haqsızlıqlar var ki, bunların hamısını vaxt lazımdır ki, 2-3 gün intervyu verəsən ki, təhsil nazirinin əmri olmadan bu qədər adamı bunlar işdən azad elədi Arzu Əmraslanovla bir yerdə ki, diplomlar saxtadır. Mən sualım bizim hörmətli cənab prezidentimizədir, dövlətimizə, təhsilimizə aid olmayan suallar yaşanır, haqsızlıqlar yaşanır təhsildən bağlı. Vətəndaş 5 il məktəbə gedir, çağırış verilir, dövlət rüsumu ödənir, hətta ondan sonra diplom alır, ondan da sonra bir 10 il, 15 il müəllim işləyir, müəllimin nüfuzuna bu ləkədir. Bizim həkimimiz də, müəllimimiz də, hər bir sahədə çalışanlarımız müəllimin təhsilindən gəlir. Bu da müəllimin nüfuzuna böyük bir ləkədir. Bu şagirdin diplomu saxtadırsa, 5 il bu dövlət rüsumu ödəyəndə niyə bu dövlətdəkilər çıxıb demirdi ki, ay bala, bu saxtadır, bu pulu ödəməyin, siz bunu zülümlə başdan çıxardıb gətirsin. Burada axı verir ki, yəni ona töhmət verilsin. İşdən azaddırlar. Hamı söz ərzəsinə əsasən işdən azaddır, 10 gündən də sonra təhsilə müdür təyin olunur. Yəni bu əmrdə... O bayaq dediniz şey... İşdən azaddırlar hamısı, 10 gündən də sonra... Təşkilandırlar. Hə, bu, orada yazılan direktorların hamısı məktəb üzəri rəsmi ərzələrinə əsasən ərzə verdilər. Yoxlama əsasında ki, tutduğumuz nöqsanlara görə öz ərzəmizə əsasən biz işdən azad edirik. Orada bir Zahid Məlim Kəmərqayan direktor 70-ci maddə ilə işdən azad oldu, bir Nazim Verdiyev. O qərarla bağlı, mən bu əmrdən var. Onların hamısı yazdılar ki, tutduğumuz nöqsanlara görə bu əmrdə, tutduğumuz nöqsanlara görə bizi xahiş edici, öz ərzəmizə əsasən işdən azad edici. 10 gündən də sonra təhsilə müdür təyin oldu. Bu nətər oldu? Bu 30 adamı idarə edə bilmir bir orta məktəbdə. Bu nətər təhsil müdür oldu? Bundan əlavə Zahar Məmmədov, hə, təhsillə bağlı, diplomlarla bağlı intervyu verirdim ki, bunu bəs bu dövlətə bu pul ödənəndə, bəs bu yazıq deyilmi bu millət 60 nə qədər müəllimin diplomu yığıldı ki, diplomlarınız saxtadır. Bu günəcən təhsil nazirinin heç bir əmri yoxdur ki, diplom ya saxtadır, ya düzələ, korrupsiyadadır, heç bir məlumat verilmir həmin müəllimələrə. Arzu Əmraslanovla Zahar Məmmədov, bu gördüyünüzdə vətəndaşları göstərdim də işdən azad elədilər ki, ixtisasınız yoxdur, diplomlarınız saxtadır, biz qanunla işləyirik. Hal-hazırda təhsil şöbəsində müdür işləyir, çox gözəl vəsaitləri var, 5 dənə sarafanda maşını var qapısında, 2016-dan təhsildə müdür işləyəndən bu qədər var devlət sahibidir. Haradan alır bu qədər bu adam bu pulu? Ən aşağısı aldığı maşının qiyməti 100 mindir, 50 mindir, 20 mindir. Yuxarısı 200-300 minlik maşın sürür. 5 dənə məhlələr yanaşı.
Ayda bir dəfə gəlir təhsil şöbəsinə, oturur, əmək haqqı verilənlər vaxtı pulu yığır, gedir. Bu da oldu Taşkəsən rayonunda təhsil şöbəsinin müdürünün iş qüvvəsi, hörmətli cənab nazirimiz, prezidentimiz, bizim dövlətimizin, liderimizin. O deyirdi ki, bizim rəhmətli liderimiz Heydər Əliyev deyirdi ki, bizim körpələrimiz, uşaqlarımız gələcəyimizdir. Biz sabah məktəb uşaqların gələcəyi də oxumaq lazımdır, sabah lazımdır. Ən birinci məktəblər yaradılmalıdır, təhsil verilməlidir, savadsızlıq aradan götürülməlidir, imkansız ailələrə dəstək olunmalıdır. Amma Daşkəsəndə təhsil yoxdur. Ancaq, bunlar istər qadınları, istər kişiləri, kişisi belə kişilərə kişi demək mümkündür. Mən yenə də deyirəm ki, üzr istəyirəm bu axsaqqallarımızdan, böyüklərimizdən. Nə qadınında, nə kişisində qalmayıb. Mən vallahi belə mədəni belə fahişələrə rast gəlməmişdim. Təhsildə bu fahişəlik baş alıb gedir. Yenə də deyirəm bu sözümü. Amma xahiş edirəm, ayın tarixini düzgün nəzərə alın, düzgün müsahibəni düzgün araşdırın. Çünki mən dediyim intervenin arxasında da dururam sözümü. Bir də çox xahiş edirəm ki, bizim prezidentimizdən, bizim Daşkəsən rayonunun icra başçısı Əhəd Abiyev çox gözəl icra başçısıdır. Hətta Daşkəsən sakinlərinə də həmişə dəstək olur. Həmişə ayırdığı diqqətə görə bəzi məmurlar, bax, bizim ailə ilə yaranmış problemi atırlar onun üzərinə. Ki, Əhəd Abiyevdir, bunu eləyən, bizi məcbur eləyir, bizi haqsızlıqlara çəkir. Mən başa düşə bilmirəm ki, Əhəd Abiyev uşaqdır. Mən dəfələrlə onun yanına gitmişəm, hansı işlə bağlı demişəm, o bizim ailəyə, mənim bütün işlərimə dəstək olub. Bu məmurlar mənə atdıqları şər kimi, böhtanlar kimi rayon icra başçısına da şər atır. Onun da nüfuzdan salırlar, hörmətdən salırlar, sakinlər arasında inamını itirirlər, ona yalancılıq adını verdirirlər, hörmətdən salırlar ki, bu işləyə bilmir. Amma mən xahiş edirəm bizim hörmətli prezidenti olmasa, indən sonra bir 5 ildə onu bizim rayona icra başçısı təyin eləsəydi, çox gözəl olardı. Ki, çox gözəl işləyir, çox işlərində diqqəti böyükdür. Hətta heç Zahir Məmmədova Əhəd abi evində gücü çatmır. Dəfələrlə mən otaqla bağlı getmişəm onun yanına xahişə ki, abi evinə otaq verdir. Mən 2020-ci ilin yanvar ayından işləyəm, otaq yoxdur, mən qalmışam koridorda. 7-8 adam bu koronanın vaxtında bir metrə yarım otaqda qalıb. Belə olmaz, bu elə bir ki, qoyun sürüsüdür, təhsildir, bu nədir, bu nə olan işdir? Zəng eləyib Zahir Məmmədova dəfələrlə. Zahir Məmmədov getmişəm deyir ki, elə söhbət olmayıbdır. Rayon icra başçısına bu adam hörmət eləyə bilmirsə, bu adam başqalarına bundan nə təhsildə müdür ola bilər. Mən xahiş edirəm təhsil şöbəsi yoxlanılsın. İmaməddin Nəsim adına tam orta məktəbin yaranmış korrupsiya faktlarıdır. Təhsillə bağlı, Zahir Məmmədovla bağlı. Yaranmış bu korrupsiya faktları, bu rüşvət, haqsızlıq, Azad Əliyevin qanunsuz qərarları aradan götürülsün bu haqsızlıqlar. Bu yaranmış haqsızlıqlar aradan götürülsün. Hörmətli prezidentimizdən çox xahiş edirəm ki, bizim Daşkəsən rayon polis şöbəsinə də bəzi təzyiqlər göstərilir. Mənim maşınla vurub gedən Sənan Həsənovun haqqında bizim müstəntiqə böyük bir təzyiq göstərilib. Nadim Ağiyevdir, biz ona bir baxaq. Azad Əliyev yazır burada. Qərar yazır. Rayon prokurorluğuna da müraciət eləmişəm bu barədə. Niyə cinayət gizlədilir? Öz ərzəsinə əsasən işdən azad olunur. Qanunsuz qərarlar Daşkəsəndə baş alıb gedir. Sizin də vaxtınızı çox aldım. Hə,
Daşkəsən rayon müstəntiqində hal-hazırda Zaqatalada çalışır bu müstəntiq. Qarşı tərəfdə məmurların təzyiqinə məruz qalan müstəntiq, amma gərək vicdanını da itirməzdin. Yəni ki, yazdığına bir haqq ədalət olardı. Mən vilayəti vəzifədən xahiş edirəm. Polislərə mən böyük hörmətim var. Günahsız yerdən bunları bu qədər qürurdan salmaq, hörmətdən salmaq da olmaz. Biz hər bir işimizdə özümüzə darda, nə işimiz olur olsun problem yaşayanda polisləri özümüzə dəstək çağırıq, köməyə çağırıq. Polislərdə el adamlar var ki, onların hamısı yəni, sağlamlığını itirir. Bir ürək xəstəlisi de bir infarkt, nə bilim, nəysə də bunları nüfuzdan salırlar. Bəzi məmurlar tutduqları yüksək vəzifədən istifadə edirlər. Nadim yazır ki, güya ki mən Sənan Həsənovna həmin ərazidə heç bir savaşmağım olmuyor. Məndə fakt çəkiliş var. Nadim Abbasov. Əvvəlcə kişi sən şəxsiyyətinə, qüruruna hörmət elə, ailən var, uşağın var, sənə nə qədər təzyiq göstərilsə də, sən öz vicdanını gərək itirməyəydin ki, bunu yazanda bir vicdanının səsinə qulaq asardın. Mən sənin üçün kiminsə yerinə qoyma məni. Burada yazır ki, güya ki mən özümə iki mərtəbəli izlaniyanın qarşısında xəsarət yetirmişəm ki, Sənan Hacıyev məndən mübahisə yaradıb. Güya ki, mən buna şər atıram. Sonra özümə orada heç su olmayıb qan hardan idi. Sənə də deyən Sənan çaşdır ve mən üzr istəyirəm, Bozar Məmmədovnam, Sənan Həsənovun qadının faşəsinə yun var, kişinin faşəsinə yövdür. Ay qız. Qadının faşəsinə yun var, kişinin faşəsinə yun yoxdur. Bunlar biri təhsildə, bir də icra hakimiyyətində hüquq şünas işləyir. Öz ərzəsinə əsasında hansı məmurun faşini nəzərə alıb, belə bir qərar yazıblar, öz ərzəsinə əsasən işdən azad deyil. Çünki iş vaxtı yaranmışdı da bu hadisə. Yazır ki, güya ki, mən buna şər atmışam, bu Sənan Həsənov, nə bilim, bankda olub, Gəncə Presiya Məhkəməsində olub. Sən əlini Qurana basarsan ki, bu hadisə olmuyor. Heç nə demirəm, bu yazdıqlarınız, bu məmurlar var, bu işlər gedir. Evlatlarınıza borc olsun, hamınızın. Allahdan gələn bəladan bəndə qaça bilməz, siz Allahdan qorxun. Bu işi sizə gördürən birinci Allahından qorxsun. Mən sözümü deyirəm, Sənandan da ki, o mələklə, dövlət ona nə ayıra bilər, uzağa yaycibari iş oxuyar, ya cərmə eləyər, ya nəsə ola, Sənan Həsənov mələk, sən o bəzi məmurların var, hər tərəfli qulluğunda durduğun mələklərin var, sən nə qədər mələk olsan da, nə qədər olar sana dəstək olsa da boş şeydir. Bizim hesabımız hesabdır, biz sənlə görüşəcəyik. Hətta Azad Əliyev bunun haqqında gözəl bir qərarda yazıb ki, bununla şər böhtan atılır. Hətta Sənan Həsənovun oğlunu özünün yanına işə də gətirib. Daşkəsən rayonunda başa düşə bilmirəm, vətəndaşların hüquqları niyə bu qədər tapdalanır? Biz sizdən nə tələb edirik ki, İlham Əliyev, sizin qoyduğunuz qanunları tələb edirik. Sizin lider atanızın qərarları tələb edirik. Biz bu dövləti dəstəyini dəstəkləyirik ki, qanunlarımız var, gözəl prezidentimiz var, liderimizin qoyduğu gözəl qanunlar var. Bunu dəstəkləyirik, rəhmətli İdarə Əliyevin qoyduğu qanunları dəstəkləyirik. Bizim onun böyüklüyünə, axsaqqalına olan hörmətimizi dəstəkləyirik. Bizim sizin ailəyə olan hörmətimizi dəstəkləyirik. Mən xahiş edirəm ki, baş prokurorluqda niyə qanundan işə yanaşan yoxdur? 2001-ci ildən, 21-ci ildir, 20 il keçib. Nə mən heyvanımı ala bilirəm, nə haqlarımı tələb eləyə bilirəm. Hər dəfə də haqsızlıqla, qanunsuzluqla, rüşvətlə, abırsız sözlərlə. Bu nə deməkdir? Bir rayonun hakimi, bir rayonun təhsil şöbəsinin müdürü, bir məktəb direktoru ağla sınmayan bir vətəndaşların hüququnu tapdalayırsa, biz nəyi tələb eləyək, biz bu dövlətdə hara müraciət eləyək? Əgər sizə bu qədər hörmətsizliyi siz İlham Əliyev qəbul edirsinizsə, biz xahiş edirik, bizə kömək eləyin, bizim ailə bu dövlətin vətəndaşlığından çıxsın,
başqa dövlətlərdən sığınacaq verilsin. Bu nə deməkdir? Siz qanunda verirsiniz, təsərrüfata diqqət ayırmaq lazımdır, işləmək lazımdır, təsərrüfata hörmət lazımdır. Biz bu torpaqları dəstəkləyirik, haqsızlıqlarla üz-üzə qalırıq, şərlərlə üz-üzə qalırıq, üzümüzə polis qoyurlar, üzümüzə imkansız şəxsləri gətirib, məmurlar tərəfindən qoyulur, aldıqları rüşvətlərə görə şikayət verir, şikayətlərimiz həllini tapır. Gəncə Apellyasiya Məhkəməsində Azər Bayramovdur, Rəhman Muradovdur və s. başqa hakimlərdir. Azad Əliyevin bu saxta qərarlarını xüsusi dəstəkləyir. Bu nə deməkdir? Təhsilə müraciət edirsən, məni nə dedilər 3 il işdən azad elədilər? Çünki sizin qanunları dəstəkləyirdik. İndi də sizə görə biz təzyiqlərə məruz qalmışıq, haqsızlıqlara məruz qalmışıq. İnsan nə qədər haqsızlıqla üz-üzə qalan, nə qədər haqqını tələb eləyən. Bu dövlətdə qanun yoxdursa, konkret deyilsin ki, bu dövlətdə ancaq rüşvətdir, dələduzluqdur, uğurluqdur. Biz də bu dövlətdə olan qanunları dəstəkləməyək də. Bu nə deməkdir? Mən xahiş edirəm, hörmətli prezidentimiz buna diqqət ayırın, Mehriban xanım. Sizin 2010-cu ildə ayırdığınız torpaq sahəsini 2013-cü ildə Şəhbaz Mehdiyev Bağırov məsumə satıb Gəncə Vəkilləri Kollegiyasında Ələkbərov Həqanidə torpağı saxta sənədləri hörmətlə. Bu nə deyib o məhkəmə iclasına çıxır? Mən başa düşə bilmirəm. Bu Həqani Ələkbərov, belə vəkillər, bu Sevil xanıma duran vəkil, bunlar bunu yazanda hiç öz vicdanlarının səsinə qulaq asırmı? Vəkiləm deyib, hər ədən 50 manat, 100 manat alıb millətin hüququnu niyə pozurlar? Cəmaatın hüquqlarını pozurlar. Cəmaata dəstək olmaqdan, cəmaata əsəb gərginlik keçirdirlər. Vəkil haqqı ədaləti tələb eləyər. Vəkil haqla məhkəmə proseslərinə çıxar. Bu nə deməkdir? Yoldan keçən hamısı hər əlinə bir sənət alıb çıxıb ki, mən vəkiləm. Bu adam nətər vəkil işləyir? Uzun illərdir mən bunu tanıyıram, bu Həqani Ələkbərovu Gəncə Kollegiyasında. Bunun hamısının yazdığı qərarların hamısı. Mən Tofiq Məmmədovun vaxtında gəlir ki, mən heç onun üzünü görməmişəm, həmin vaxt o harada olub. Yazır ki, mən vəkil istəmirəm. Sən and içərsən. Yəni, belə dələduzlardan vəkil olmaz. Mən çox xahiş edirəm ki, bu nəsmi məktəbindən bağlı. Yekunlaşdıraq. Bəli, mən xahiş edirəm İmaməddin Nəsim adına tam orta məktəbinin direktoru Ələsgərov Sevilin mənim haqqımda qərəzli, qanunsuz yazdığı iddia ərzəsinin əsasında canlı yayımda yayımlayasınız. Adiyyəti qurumlara müraciət edirəm, bu araşdırılsın. Bu qadın mənim hüquqlarımı pozur. Dövlətin qanunlarına ziddi. Rüşvətə böyük hörməti var, məktəbdə dərslər yoxdur, mən yenə də tələb edirəm. Azad Əliyev onun böyük dəstəyidir. Qanunsuz əməllərinə böyük hörmətlə yanaşır. Məktəbə gedən inventarlar Mehriban Ələkbərova tərəfindən əvəzləşdirilir. Məktəblərdə ləvazimatlar, mən özüm təsərrüfat xidmətinin mühasibiyəm. Məktəbdəki təsərrüfat məktəbə gələn inventarlar əvəzləşdirilir, təzələr götürülür, köhnələr qoyulur. Xahiş edirəm təhsil şöbəsində, məktəbdə də verdiyim intervenlə bağlı araşdırmalar korrupsiya işləsin, gələn rüşvət alıb qayıtmasın, gələn sifarişə qayıtmasın. Əgər doğrudan da siz bu dövlətə, bu millətimizə, bu şəhidlərimizə, torpağımıza, liderimizə, prezidentimizə hörmətiniz varsa, Kamran Əliyev, Daxil İşlər Naziri Veyvaz, Vilayət Eyvazov, Fikrət Məmmədov, hakimlərlə bağlı qərəzli qərarlarla şikayət verir hüquq şöbəsinə. Ali məhkəmiyə deyirlər, biz adiyyəti yoxdur, istansa məhkəmələrinə yaz, başqa dövlətlərə müraciət elə. Mən xahiş edirəm, vicdanla işləməyə diqqət alın. Sizin doğrudan da prezidentimizə hörmətiniz varsa, liderimizə hörmətiniz varsa, xahiş edirəm. Azad Əliyevin haqqında yazdığı qərarlarla bağlı, Sevil Ələsgərov, Nazar Məmmədovla bağlı yaranmış Daşkisən rayonundakı problemlər, torpaqla bağlı yaranmış problemlərə diqqət ayırın. Çox xahiş edirəm. Xahiş edirəm bu intervenini canlı yayında yayımlayasınız. Başqa sahibləri də mənə kömək olmanıza dəstək olasınız. Biz təşəkkür edirəm Nuriyyə xanım. Yəni mən təbii ki, bir jurnalist olaraq bir tərəfi dinlədik.
Ama ben çok xahiş ederdim ki, karşı tarafın da mövqeyini ala bilir. Ve ben elə buradan müraciət edirəm karşı tarafa. Adı çekilen her bir şəxs bizim efirlerden istifadə ederek, canlı yayınlarımızdan istifadə ederek bizimle müsahib olub bu meselelerin münasibetlerini bildirə bilirlər. Ve biz de kütle informasiya vasitaları hakkında kanunda gösterilen karşı tarafın mövqeyini dinleme hakkını her zaman kabul etmişik. Tək ki, həmin memurlar bizimle yani müsahib olub kaldırılan meselelere, kaldırılan problemlere münasibet bildirsinler. Ama çok təəssüflər olsun, ümumiyyətlə əfsuslar olsun ki, biz buna çok vaxt nail ola bilmirik. Nə həmin memurlar, nə digər tutaq haqqında səsləndirilən fikirlərə ümumiyyətlə yəni münasibət almaq bizim üçün çox çətin olur. Hər halda biz Təhsil Nazirliyi ilə, yəni bu məsələnin araşdırılması ilə bağlı biz müraciət edirik elə buradan. Oranın mətbuat xidməti bizimlə əlaqəyə girsin və bu göstərilən iradlara münasibət bildirsinlər. Ən əsası isə ümumiyyətlə adı çəkilən məmurların buradan, yəni bu müsahibədə adları çəkilən məmurlardan xahiş edirik ki, münasibətlərin bilsinlər, haqqın kimin tərəfində olduğu. Təbii ki, biz nə hakim, nə prokuror deyilik. Biz bir jurnalist olaraq haqqın kimin tərəfində olduğunu təbii ki, izləyicilərin öhdəsinə buraxırıq. Xüsusilə olaraq Turan RTV üçün mətləb əsəndir.